Təkcə bütün problemlər həllini belə tez tapsın. Daxili İşlər Naziri Vilayət Əyvazov Cəlləbad rayon polis şöbəsində vətəndaş qəbulu keçirib. Rayon polis şöbəsinin inzibati binasında neftçala biləsi var Cəbrayıl, Cəlləbad rayonlarından qəbula gələn 225 vətəndaşın müraciətini dinləyən nazir onların problemlərinin həlli üçün nazirliyin aidiyyəti baş idarə və idarə rəislərinə tapşırıqlar verib. Səfər çərçivəsində Vilayət Əyvazov bölgə üzrə polis orqanlarında sıravi və kiçik rəis heyətinə xidmətə qəbulla bağlı sıra baxışı keçirib ə baxışında ətraf rayonlarda yaşayan, polis orqanlarında xidmət etmək arzusunda olan gənclər iştirak edib. 36-sı vətən müharibəsi iştirakçısı, dördü isə şəhid ailəsi üzvü olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 154 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.